Biz Uffisidə Fra Filippo Lippi'nin Məryam, İsa və İki Mələk əsərinə baxırıq. Uffisidə Məryam və İsaman 1300-cü illərə aid olan qızınla örtülmüş üç nəhəng rəsminin olduğu otaqdan gəldikdən sonra bu tablonu görmək çox xoşdur. Onlar orta əsr ənənələri ilə zənginlənirlər. Bu rəsm isə çox əyləncəlidir. 15-ci əsrdə bura da həqiqətən humanist Məryam və İsa var kədərdir. Çünki digər rəslər həqiqətən də çox kədərlidir. Amma burada Məryəmin oğlunun taleyini qabacadan bilməsinin kədəri də əks olunub. Buna baxmayaraq, rəsmin qalan hissəsi çox şən görünür. Və hətta onun gəncliyi və gözəlliyi rəsmə daha hakimdir. Bizansdan qalma əl və üzün uzun təsvir edilməsi də yoxdur. O Florensiyanın küsələrində Görə biləcəyiniz əsər qadına bəzəyir. Çox gözəl və bir o qədər də reallıdır. Təkca o yox, mələklər də Florensiya küsələrində oynayan uşaqlar kimi görünürlər. Həmişə adamə gəlir ki, Lippi mələk modeli istəyəndə bayıra çıxıb küçədə oynayan bir neçə uşaq tapıb, onlar öz studiyasına gətirib. Ön planda olan o mələyə baxın. O İsanı dəstəkləyir və arxaya dönüb Həqiqətən şən bir təbəssümlə bizə baxır. Çox şaxta görünür. Lippi əsrində inanılmaz dərəcədə madincidir. Digər mənəyə baxdığımızda onun üzünün sadəcə aşağı yarısı İsa'nın qonunun altından görünür. Bu bir növ gülüncdür. Demək istəyirəm ki, orta əsrlərdə heç vaxt rəssamlar belə bir şey etməzdidir. Məryəmənin başının üstünə baxın. Biz yüksək intibah dövrünə doğru irəliləyirik. Leonardo da Vinci-nin gəlməsi ilə halqanın tamamilə yox olacağını görəcəyik. Lakin Fra Filippo Lippi Məryəmin və İsa'nın başının üstündə çətinliklə görə biləcəyimiz sadə bir halqa çəkib. İlahiliyin, müqəddəsliyin bu açıq simvolları Fra Filippo Lippi üçün deyəsən mənasız görünüb. O, çox dünyəvi, çox təbii və çox real görünən Məryəm isə və iki mələk obrazı yaratmaq istəyir. Bu pəncərədəki çərçivə demək olar ki, rəsmin özünün çərçivəsinə çevrilir. Mənə elə gəlir ki, rəsm çərçivəsi ilə pəncərə çərçivəsinin öz-özünə uyğunlaşması var. Mənzərənin pəncərədən göründüyü düşünülür. Amma məncə o, qatanın çərçivəsinin sanki pəncərə çərçivəsi kimi olduğunu göstərir. Onun arxasında atmosfer perspektivi ilə işlənmiş mənzərə də çox real görünür. Çimabubu və Duşeni xatırladıqda amma səma bu dünyanın qızılı fonunu görürük. Burada Məryəm yer üzünə aid edə biləcəyimiz bir fiqur kimi təmsil olunur. Rəsimdəki ən çox sevdiyim hissə onun saçlarına taxtığın şəffaf parça və boynuna dolanaraq qarşısına düşən heyranlıqımız xətlər və əyrilərdir. İsa'nın saçında gördüyümüz qvrumlar da sevgi dolu və çox gözəldir. Fra Filippo Lippi'nin Botticelli-nin müəllimi olduğunu bilirik. Rəsmlərə baxdıqda da bu hiss olunur. Dekoranseyalardakı vurğuda və gözəl və çəkilici ziqgilərdə bunu görə bilərik. Burada məncə inkar edilməsi çətin olan bir həssaslıq var. Aydındır ki, bu Məryəm və İsa'dır. Lakin burada əsl mövzu məncə gözlərimizlə görə biləcəyimiz şeylərə duyduğumuz sevgi və onların gözəlliyidir.